Olacaq. Ay, sənə qurban olum, onu yazın. Değişiklik eləyək də, gör necə bəyənəcəksiniz. Qızlar, bir də mənim yayınımı paylaşın da, hanı mənim qızlarım? Mən bir də bu spamdan çıxsam, Azərbaycan Alman keşfiyyətinə çevrilmişəm deyə videolarımı keşfiyyətə qoymur. Qısıtlanmışam. Bir də yayınımı paylaşın. 3 dənə kraska qoyacağam. Uzun saç yaraşır, mənə qısa da yaraşır. Bax, qırmızı saçım var idi, qısa, gör nə qəşəng yazırdı. Şəfiqə 999, sağ ol balam. Abi, bunu iç hanı? Bir dənə yayınımı paylaşın da məni sevənlər. Qurban sizə bir bu odur. 1 milyon bir videolarım tutmur. Keşfətə qoymur məni. Azərbaycandan həmişə elədir də. Almaniya keşfətinə fırlananda elə olur. Bir ay qaldım orada, keçmişəm oranın şeyinə. Sənə uzun yaraşır. Bunu kim atdı bu şokolatı? Zarinam! Öpürəm həyatım. Zarır, sağ ol balam. Bakıdasan? Yox, yox, Bakıda deyirəm. Almaniyadayam. Bakıya ad günümə gələcəyəm. Ad günümü Bakıda keçirəcəyəm. Gələn ay ad günüm. Kişiyə demişəm, həftə sonluq apar məni Bakıya ad günümə. Dedi, yaxşı arvad. Türkiyə, oradan Bakı. 3 dənə vıraq. Heyecanı yox. Daraq yetirim gərim, yaxçı. Nə olar, mənə motivasiya verin də. Bu köynəyi batsa nə olar? Az batsın da nə olar? Az yaxşı da yaxşı. Motivasiya. Bir də aşağını 1K eləyin qızlar. Hanı mənim qızlarım? Ay. Eləmə. Niyə elə deyirsiniz? Aa, buramızda kloka qalıb. Az deyəm. Mən edirəm buralar niyə belə durur? Elə, eləyirəm. Tırkala məni, tırkala həyatım. Tırkala. Sizin tırkavızı mən, sizin tırkavızın nəticəsi həmişə qəşəng olur. Ətağa. Aa, deyəm. Ad günüm 23-ü gələn ay. Az 35 yaşım olur. 35 olur, 36. 35 oluram, 36. Siz məni tırkalayın. Ətağa, siz məni tırkalayanda bomba nəticələr alıram. Qurana and olsun. Həyatımda bütün sizin tırkalarınız yaxşı nəticə olub. 35, hə, 35. 35 oluram mən. Az hardasa zakolka var yenə deyən görüm. Bu tərəfimin hissiyatı hələ tam gəlməyib. Bir dənə mənim qızlarım, buranı 1K eləyin, buranı da 1 milyon. Deyəm bir dənə qızlar. Qızlar, buradasınız, mənimkilər. O, burası şəpilləri demirəm, özümkiləri deyirəm. Az nə qədər fan səhifəsi var. Ay Allah. Çatdırmıram onları, canları yanmış. Burada ya. Ah, sizə qurban olmaz. Sizin dülüvüzü yiyim az. Gülüvüzü yiyim. Arzu. Sizin cigərinizi yiyim. Çar. Gün nə darsın. Sıx, bəlkə biri ilə ver. Eybi yox. Davay, başlayaq. Ya Allah. Ay, əlcək. Naibə gəl, gələcəklər indi, yox, aşağıdadırlar. Qoyuram, ətağa qoyuram. Saçımı da eləyirik kare. Qızlar, bir də... Bax. Az! Salladmısan, buranı 1K elə. Buranı qızlar, buranı. Naxçıvandan salam, can, Naxçıvana da salamlar. Nə rəng elirsən? Çomnu. Michael oxşamaq istəyirəm də, daha Michael'ın bacısıyam. Qardaşımdır Michael, dedim qardaşıma oxşayım. Az Michael da Michael Jackson. Mən də Arzum Jackson. Ya Allah. Hadi bakalım. Kraska heç uclarına vurmayacağım ki, olsa keçirəm uclarını. Ətağa eləyirəm, mən bunların tırqa. Ya Allah. Quran haqqı eləyirəm də, əməlli başlı eləyirəm də, yəni Arzu. Sən ürəyivə qurban Arzu. Əslində bu qızlar sənə nə tırka verib, yaxşı olub həmişə. Nə, indiyənə qədər mənə nə tırka vermişsiniz, yaxşı olub ətağa. Vallahi indiyənəcən nə tırka ver, 1K olduq, az sizi verənə şükür. Nə tırka vermisiniz, sizinlə birlikdə kesəcəyəm saçımı. Kişi. Kişi dedi elə. Deyir sənə ən qəşəng qısa yaraşır. Hansı rəng edirsən pişiyim? Leo, bax bu rəng. Adı şey gedir, Mokka. Mokka коричневый. Mokka. Tezə düzəltmiş. Azizəm babacan, vallahi hamısı ustalardan ən yaxşısı özümə. Ətağa. Bakının kraskalarını inciməyin məndən. Quran haqqı səmimi deyirəm. Bakının kraskalarını apar, tulla. 3 həftə Bakıda oldum. 4 dəfə başıma kraska qoydum. Az hayıf deyil buranın kraskaları. Bir dəfə qoyursan ayda bir dəfə. 4 dəfə kraska qoydum. 2 dənə ustada qoydum. Bir köpüklik qalmır da saçımda. Hayıf deyir az Almaniya kraskaları. Düzdür. Quran haqqı. Allah haqqı az qoyurdum yuyulurdu. Qoyurdum yuyulurdu. Az burada bir dəfə bir ay ayda bir dəfə qoyuram super qalır. Qurana and olsun. Qızlar kraskaları biz siz hardan alın Bakıdan? Rossmanndan. Bax Garnierdir, Diademdir. Bunlar superdir. Düz deyirsən, səni Allah haqqı qızlar. 3 dəfə ya 4 dəfə neçə dəfə qoydum Bakıda kraska? 3 həftə üzərində. Az yuyuram rəngi solur. Yuyuram rəngi solur. Hələ axırıncı dəfə, ondan qabaqki səfər çomlu rəng qoydum. Az kraska başımda qalmırdı. Nə qədər başa qızlar deyir ki, artıq yenə rənglədim. Qalmırdı. Ay bala, yuyurdum 2 dəfə solurdu rəngi. Mən də tez-tez yuyanam, mən başı yağlı gezənmirəm. Bir yağ Rosman da, yəni bir dənə arvad var idi yanından. Arvaddan it iyi gəlirdi də, it. Deyirlər köpək oğlun qızı. A, bir dənə pus-pus nədə alıb vurasan? Bir dənə pus-pus nədə az vurasan? İylənmiş. Boğulurdum arvadın iyindən. Qurana and olsun. Başıma ağrı girdi. İt iyi verirdi, it. Mənə elə qadınlar çatmır da. Pastelində yeyən qadınlar, yeyə-yeyə yatan qadınlar, ağızlarının dişini yumayan qadınlar, viniri eləyirlər ağızlarına, dişlərini yumurlar. Qoyun iyi gəlir ağızlarından, Allah haqqı. O qədər iylənirlər ki, dərilərindən öcə iyi gəlir. Mənə elə qadınlar çatmır ki. O zaman səhər durdum, dişimi yumasam dəli olaram. Hər birim qatıma bağlayıb. Ətağa. Mənə elə qadınlar çatmır ki. Nömrəsi neçədir? Bu ilk dəfə də qoyuram bu kraskanı. Biraz çomlu rəngdir. Nömrə 5. Niyə gülürsüz? Ətağa. Yay gəlir. Məni tanıyan, bilmirəm, realda kim görüb məni? Realda kim görüb məni? Mən çox titizəm. Çox. Mən özümə baxıram ha. Mən ilk öncə özüməm. Yəni necə? Mən özümə baxanam. Mən səhər durdum, özümə baxmalıyam. Özümə əl gezdirməsəm, pox günündə gezə bilmərəm. Yox, az Allahın pıs-pısı nədir ki, qolumun altına vurasan? Heyvan iyi gəlirdi arvaddan. Vallahi itim ondan 1000 dəfə, 1000 qatı təmizdir. Gül iyi gəlir itimdən. Az qoyuram mən, Allah haqqı sizin tırkı ilə qoydum. Siz tırkaladınız da məni. Siz tırkaladınız hə? Pa, nədir? Az, elə qadın hansı ki məndə kassanın yanında arvad. Tualetdəyim, and içəmirəm. Hansı ki arvad hamamda, hamam nədir? Şeydə, Rosmanda yanında durur, it iyi verir. Yetimin kişisi ona necə yaxın dursun? Mən qadınlığımla ondan diksindim. Yazıq kişi ona necə yaxın durub. İndi gör bedəni elə iylənirsə, gör gülü necə iylənir. Mənim ağzımı açırsan. Neysə, yenə sox çivə darız. Gör onun bedəni, başı, gözü elə iylənirsə, gör indi onun şeyi necə iylənir. Şey deyəndə ki, yəni özü necə iylənir. Bax, gic-gic yenə danışırsan ha sənə. Sox çivə! Xəstə balaxanam. Yenə giclədim. Aburlu giyməklə də öyle. Bir dənə bu dilivi də yığışdırsın. Xəstə arız. Az fikir verməyin mənə. Kişiyəm. Allah haqqı baş gedib ucu yoxdur yerində. Demişəm bu dilivi kontrol elə. Aborotunu buraxma demişəm. Heç. Xəstəyəm də Allah haqqı. Eləyə bilmirəm də. Vur öldür, gəl öldür məni. Bunun riqrovkasını verəmirəm. Nə qədər deyirəm ki, abyomunu düzəldim. Məryəm, nə qədər deyirəm bunun abyomunu düzəldim, düzəldə bilmirəm. Sürüşür də. Sürüşür, ətağı sürüşür. Özümdən asılı olan şey deyil. Kontrolünü itirir. Sonra deyirsiniz ki, Arzu ayıbdır. Da ayıb olar da. Nə Arzu yerə soxum sən bu evi. Onlar da daha ayıb. Bu dili kontrol eləmədin, belə olar. İki arvadsan az, beş uşaq anasısan. Çox çivədə hələ altıncını planlayırsan. Bu gün yığmışam şeyə, qulaq asın. Həkimin köməkçisinə qulaq asın. Yığmışam, deyirəm ki, Süleyman salam, necəsən? Deyir, yaxşıyam Arzu xanım, siz necəsiz? Deyirəm, yaxşıyam. Deyirəm, Sülü, səndən bir şey soruşum. Utanıram indi, həkimdən soruşa bilmirəm də. Deyir, buyur, buyur. Deyirəm, mən indi altıncını doğa bilərəm. Deyir, niyə soruşdun Arzu xanım? Doğmaq fikriniz var? Deyirəm, hə. İndi olsa ad günümə, nə olar? Ciddi deyirəm ha, indi and içəmirəm, hamamdayam. Bax, mamacanı. Deyirəm, olsa nə olar? Deyir, yox Arzu xanım, olmaz. İl yarım heç olmasa. Deyirəm, yaxşı, bəs olsa qarnım cırılar. Deyir, yox, cırılmaz. Deyirəm, bəs nə olar? Deyir, uzağı deyir, içəridə. Bəs deyirəm, bəs bayırdakı tikiş partlayar. Deyir, yox, partlamaz. Deyirəm, bəs nə ola bilər ki, ən apaslısı? Deyir, heç nə, içəridən bir dənə diastazınız köhnə hala gələr. Dedim, "Hə, onda olar da. Deyir, yox, axı olmaz, axı nə olar? Deyirəm, ölmərəm. Deyir, yox. Valla bezdim. Bezdim, az. Aftafa. Gəl sox başımı unitaza. Bezdim, gəl sox başımı unitaza. Gic qızı gic. Səni saxlamışam burada. Bas da bayrağı. Səli buradasan. At onu bloka az. Promo bloka. Hə. Deyir, Arzu xanım, elə bir şey var. Deyirəm, yox, indi insanıq da, ürəyim istəyir. A qızlar, istəyirəm mən yenə. Kəşke əməliyyat eləməsəydim. Ciddi deyirəm, valla. Mən yenə istəyirəm. Unitaz balacadır yaman. Gəl başını sox görərsən. Böyüdü, balacadır. Unitaz necə olur ki, standart razmer olmur. Unitazın böyüyü balacası var. Kiç-kiç danışırsınız siz bəziləriniz. İnternetim getdi. Unitazın böyük balaca böyüyü var. Kızlar internetim getdi. Ay sənin internet başı bax. Bu nöş getdi? Hı? Yox. Ha, düzəldi. Qızlar, mamacan ciddi deyirəm. Mən neyniyim? Planda oğlan olsun. Yox, plana inanmıram, amma dəhşət istəyirəm yenə. Mən bilirdim, mən belə olacağam. Geri eləməzdim. Deyir olar da. Nə ola bilər qızlar? Bilirsiniz, təcrübəniz var. Bax, mən əməliyyat olmuşam dekabrda. Üstündən istəyirdim ad günümü. Üstümdən nə ayda idi? 4 ay keçib əməliyyatımdan. Nə ola bilər ki? Get, dondum, doğ. Az onsuz da 9 aya tam şişəcək də qarnım. 5 aydır. Hə, 5 aydır. Nə olar ki? Nə ola bilər ki? Onsuz da qarın başlayır 4 ayından sonra. Alacıram bəy, necəsiz? 4 ayından sonra böyüməyə. 1 il olmaz. Az 1 il olur da sonra oje. Bax, hesabla 5 aydır, 4 aya oje 1 il olur da demək olar ki. Nə olar ki? İstəyirəm, çox istəyirəm. Həkim nə deyir? Az həkimlə danışmamışam, köməkçisi ilə danışmışam. Köməkçisi mənə dedi, Alaçıran bəy, çox sağ ol, qardaş, var ol. Köməkçisi mənə dedi ki, Arzu xanım, normalda olmaz. Mən də dedim ki, ölə bilərəm. Dedi, yox. Dedim, nə ola bilər ki? Dedi, diastazınız köhnə hala gəlib çıxacaq. Hə, nə olsun? Prosta dərim çox dartılıb. Qarnım cırılmaz. Nə pox idim ağzına. İstəyirəm, dəhşət istəyirəm. Bir sən niyə indi istəyirəm, yalan nə deyim sizə? Deyirəm ki, qurban olum, yaşım keçməsin də, hələ cavanam. Biri də olsun bağlayayım bu temanı. Qardaşa qardaş lazım deyə çox istəyirəm. Az pırt-pırt edir budur ya, mən deyirəm. Qoy olsun, hə, elə istəyirəm ürəyim. Vallahi elə istəyirəm. Qurban olduğum nəsib eləsə. Saxlayan da onsuz da odur da. Çox istəyirəm. Yuxu görmüşəm özdə. Demək istəmirəm yuxumu. Amma anlamını oxumuşam, uşaq deməkdir. Alma görmüşəm. Mənə alma verirlər. Alma uşaq deməkdir, hə? Prosta interesli adam verir. O adamın adını da çəkmək istəmirəm. Bəlkə onun uşağı olacaq. O mənə verir amma. Bəlkə onun olacaq. Bir qız var, mənə alma verir. TikTokerdir. Bəlkə onun uşağı olacaq ay qız. Bəlkə gəlib mənim almamı.